Bugün Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı Türksoy'un yarandığı gündür. Ötən müddət ərzində Türksoy türkdilli xalqların mədəniyyətinin, ədəbiyyatının təbliği və ortaq dəyərlərinin yaradılaraq gələcək nəsillərə ötürülməsi naminə onlarla layihəyə imza atıb. Olduqca yadda qalan tədbirlər keçirib və Türk dünyasının birliyi naminə mühüm addımlar atıb. 1993-cü il iyulun 12-sində Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkiyə və Türkmənistanın mədəniyyət nazirlərinin iştirakı ilə Almatı şəhərində keçirilən toplantıda Türk kültür və sənətləri ortaq yöntəminin yaradılması haqqında saziş imzalanıb. Qurum 2009-cu ildən Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı adlanır. Azərbaycanın görkəmli mədəniyyət, incəsənət və ədəbiyyat xadimləri ilə bağlı bir çox tədbirlər həyata keçirən Türksoy, Prezident İlham Əliyevin 2021-ci ilin Azərbaycan Respublikasında Nizami Gəncəvi ilə elan edilməsi haqqında sərəncamına əsasən dahi şairin 880 illiyinə həsr olunmuş müxtəlif tədbirlər təşkil edilib. Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimovun rəhbərliyi etdiyi nümayəndə heyətinin iştirakı ilə Ankarada Türksoyun qərargahında dahi Azərbaycan şairi Nizami Gəncəvi mövzusunda kitab və rəsm sərgilər açılıb. Bu il 100 illik yubileyi tamam olan görkəmli Azərbaycan rəssamı Mikail Abdullayevin Nizami irsinə həsr olunmuş əsərlərindən ibarət sərgi təşkil edilib.